Yer kürəsi canlı orqanizmlər kimi həssas bir temperatur intervalına sahibdir. Məsələn, bu temperatur intervalını insan orqanizmi ilə müqayisə edə bilərik. İnsanın normal bədən temperaturu 37 dərəcədir. Bu temperaturda kiçik bir dəyişikliyin olması insan həyatı üçün çox təhlükəli bir hal yaradır. Məsələn, insan bədən temperaturu 37 dərəcə deyil, bir neçə dərəcə artsa, 38, 39, 40 dərəcə olduğu halda insan orqanizmində çox ciddi və insan həyatı üçün təhlükəli olan proseslər başlayır. Məsələn, insan bədən temperaturu 40 dərəcə olduğu zaman bu halda insanda özündən getmə, zəiflik, baş ağrısı kimi proseslər başlayır və temperatur əgər bir neçə dərəcədə artarsa, məsələn 43 dərəcəyə qədər qalxarsa insan bədən temperaturu, bu tamamilə ölümcül olur. Həmçinin bədən temperaturunun bir neçə dərəcə aşağı düşməsi də insan həyatı üçün çox təhlükəlidir. Bədən temperaturu 37 dərəcədən daha aşağı, məsələn 33 dərəcəyə düşdüyü zaman, o halda şiddətli çaşqınlıq, yuxulama, depressiv reflekslər meydana gəlir. Və temperaturun 31 dərəcəyə düşməsi koma vəziyyətinə gətirib çıxarır və temperatur daha da aşağı düşərsə, məsələn 26 dərəcəyə qədər düşərsə, bu da insan həyatının tamamilə məhv olmasına gətirib çıxarır. Əgər araşdırsaq, görərik ki, gün ərzində sərf etdiyimiz enerjinin böyük əksəriyyətini də sırf bədən temperaturunu 37 dərəcədə saxlamağa sərf edirik. Məsələn, orta çəkili bir insan, 70 kq çəkisi olan bir insan və boyu da 1.70 olan bir insan gün ərzində təxminən 2400 kalori enerji sərf edir. Və bu 2400 kaloridən 300 kalori daxili orqanların fəaliyyətinə sərf olunur. Yəni, ürək, böyrəklər, ciyər, bütün bunların fəaliyyətinə sərf olunur. 700 kalorinin gündəlik fiziki hərəkətlərə sərf olunduğunu qəbul etsək, yerdə qalan 1400 kalori sırf bədən temperaturunu 37 dərəcədə saxlamağa xidmət edir. Və bunu insanın həssas bədən temperaturunu yer kürəsi ilə müqayisə etdiyimiz zaman belə bir nəticə ortaya çıxır ki, yer kürəsi də bir canlı orqanizm kimi bir neçə dərəcəlik temperatur fərqinə həssasdır. Məsələn, hal-hazırda dövrümüzdə tez-tez qlobal istiləşmədən bəhs edilir və həmin o qlobal istiləşmədəki istiləşmənin miqdarı nə qədərdir? Araşdırsaq görərik ki, bu təxminən 0.8 dərəcəyə yaxındır. Yəni 20-ci əsr ərzində qlobal hava və dəniz səthinin temperaturu təxminən 0.8 dərəcə artıb. Və hesablamalara görə 21-ci əsrdə bu 0.3 dərəcədən 1.7 dərəcəyə qədər arta bilər, amma hal-hazırda bu temperatur dayanıb. Yəni, yer kürəsi də nə qədər də qəribə görünsə də, bir insan orqanizmi kimi bir neçə dərəcəlik temperatur fərqinə həssasdır və bir neçə dərəcəlik yer kürəsinin temperaturunun artması yer kürəsində insan həyatı üçün və canlıların həyatı üçün katastrofik proseslərin yaranmasına səbəb ola bilər. Və yer kürəsində temperaturun sabit qalması üçün çoxsaylı şərtlər fəaliyyət göstərir ki, bu şərtlərdən hər hansı biri ödənmədiyi təqdirdə yer kürəsinin iqlimi tamamilə pozulur. Bunu nəyə bənzədə bilərik? Domino daşlarından tikilmiş bir piramidaya bənzədə bilərik ki, həmin o piramidada hər hansı bir daşın sistemindən çıxarılması sistemin tamamilə çökməsinə səbəb olur. Yer kürəsinin temperaturu da belədir. Bu temperaturun sabit qalması üçün çoxsaylı şərtlər fəaliyyət göstərir. Bu şərtlərdən hər hansı biri olmadığı təqdirdə yer kürəsinin temperaturu tamamilə pozulur. Məsələn, bunlardan biri atmosferdəki qazların nisbətidir. Atmosfer 77% azotdan, 21% oksigendən və 1%-dən daha az bir miqdarda isə karbondioksid və digər təsirsiz qazlardan ibarətdir. Məsələn, atmosferdəki oksigen nisbəti dəyişərsə, bu insan həyatı üçün və digər bütün canlıların həyatı üçün çox riskli olar. Atmosferdə daha çox oksigen olsaydı, bu yenə də həyata imkan verərdimi? Xeyr, həyata imkan verməzdi. Atmosferdəki 21% oksigendən 1% cəmi artması bu meşə yanğınlarını 70% artırır. Çünki oksigen aktiv bir elementdir və bu da meşə yanğınlarının daha da artmasına səbəb olur. Bununla bağlı məşhur ingilis biokimyacı James Lovelock belə deyir. Oksigen 25%-dən artıq olduğu təqdirdə hal-hazırda qida kimi istifadə etdiyimiz bitki növlərinin çoxu, bütün tropik meşələr və arktik tunduralar böyük yanğınlarla məhv olardı. Atmosferdəki hazırki oksigen miqdarı təhlükənin və faydanın çox yaxşı tənzimlədiyi nisbətdədir. Yəni, bu 21% elə bir həssas nisbətdir ki, bu nisbətdə kiçik bir dəyişikliyin olması, çox və ya az olması insan həyatı üçün və digər bütün canlıların həyatı üçün riskli hala çevrilir. Bundan əlavə, yer kürəsində iqlimin sabit qalması üçün fəaliyyət göstərən digər mühüm bir amil isə dağların funksiyası ilə bağlıdır. Belə ki, ekvatorla qütüblər arasında 100 dərəcəlik istilik fərqi var. Bu istilik fərqindən qaynaqlanan və sürəti saatda 1000 km çatan əslində normal şərtlər daxilində belə fırtınalar əsməlidir. Amma yer kürəsində heç vaxt belə olmur. Çünki şərqdə Himalaydan başlayaraq, qərbdə Alp dağlarına qədər və Atlantik okeanından keçərək Sakit okeanla birləşən silsilə dağlar var, sıra dağlar var.
və bu dağlar ekvatorla qütüblər arasında yarana biləcək kəskin temperatur fərqinin qarşısını alır və bunun nəticəsində yer kürəsində daha bir mülayim bir iqlim formalaşır. Yəni burada nəyi müşahidə edirik? Təbiətdə yer kürəsində iqlimin normal olması üçün fəaliyyət göstərən çoxsaylı amillər var. Bunlardan hər hansı birinin olmaması insan həyatı üçün tamamilə riskli hala çevrilir.